San Francisco'da daha bir görmeli yerlerden birine geldim. Burada Fisherman's Wharf denilen bir yerdi. Biraz arka kamerayla. Burada Fisherman's Wharf hem de Pier 39'da çağrıları adeten bu yerli Amerikanlılar tarafından, yani Amerika'da yaşayanlar için. Ama esasen location'ın adı Fisherman's Wharf, yani balıkçıların mekanı gibi bir şeydi. Ve burada da çok sayıda turistler kabul edilir. Yani her yıl milyonlarla turist bu yani, San Francisco'nun bu pierini görmek için gelir. Pier 39'u görmek için gelir. Dediğim gibi trolleybuslar, yani tramvaylar bu yoldan geldi. Turistler için güzel bir yerdi. Buradan hem senin deniz turu taşıyor olunur. Gemiyle denize çıkanlar var. Burada görürüz yakin ki. Biletin kıymeti $15'di. Bir saat turdu ve $15'a gezebilirsiniz. Pier 39'un en meşhur meşhur edenlerden biri de, yani burada en insanların gelmesine en çok sebep olan şeylerden biri de burada geçen balık restoranları ve deniz mahsulları restoranları var. Hepsinin o cümleden de balık. Bu sağ tarafta gördüğünüz yerler restoranlar ve hepsinin masaj salonu. Burada gördüğünüz dükkanlar var, aksesuar dükkanlar var. En yakışıkları da Pier'in üstündeki restoranlardı. Burada yani deniz mahsulü restoranlardı. Bir balaca çar tarafa gitmek istiyorum. Maralı gemiler. Ümumiyyətlə, belə deyim, mən bir çox şəhərlərində olmuşam Amerikanın, əsasən iri şəhərlərində olmuşam, gəzmişəm və burada mən sizə deyə biləcəyim bir şey var ki, mən ən çox sevdiyim şəhərlər əsasən dəniz sahili ya da ki okean sahili, körfəz sahili şəhərlərdir. Nəyə görə? Çünki su ilk öncə deyə bilərəm, həyat mənbəyidir və bunu hamı bilir. Və su həyat mənbəyi olduğu üçünmü bilmirəm, nəyə görəsə, mən su olan yerləri ona görə xoşlayıram və həmçinin də ən gözəl yəni görməli yerləri şəhərin həmişə su kənarında, yəni okean kənarı sahillərdə olur və daha çox ora diqqət yönəlir. Yəni, burada görürsünüz yəqin ki. Burada saysız hesabsız restoranlar var, içəridə oturan insanları görürsünüz. Restoranlarda yeməklərini yiyən. Mən bura gələndə yemək yeyib gəldiyim üçün yəni başqa restorana getdim. Ona görə burada balıq yemək qismət olmadı. Amma dünən yemişdim təbii ki. Yəni çox gözəl çıça var. İndi o çıçaya da gedəcəm sizi bütün video çəkməyə. Yəni maraqlı yerdir. Həqiqətən maraqlı yerdir. Batmasını buradan görmək mümkündür. Hətta düz diqqətlə baxsanız görürsünüz Golden Gate Bridge oradadır və hansı ki yanındakı dağlıqları görə bilərsiniz. Auckland şəhərini görə bilirsiniz buradan. Çox sakit bir yerə gəlmişəm. Olduqca sakit bir yerdir.
Pier 45'e geldik. Burada ne var? Gəmiyə getmək üçündür. Gəmiyə minib tur atmaq üçündür. Burada yüngülvari bir video çəkib sizə. Pier 39'a qayıdacağım. Burada tur gəmiləri var və şəkil çəkmək üçün Alcatraz həbsxanasının qarşısı. Maraqlı yerlərdir. Gəmilər falan. Alçaqdan uçan təyyarə. Getdi harasa. Amerikada bildiyiniz kimi küçədəki musiqilər, yəni küçə şovları hər yerdə var və o cümlədən də Pier 39'da küçə şovları var və hazırda bir balaca oradan sizə göstərmək istəyirəm. Musiqi səslərini eşidirsiniz. Big Master gedir, tosu olsun. Once again, don't forget to put a tip in the bucket. I don't get paid, I get tips. Y'all show some love, baby. Yeah, thank you, baby. Thank you. Let's do it. Welcome to San Francisco. Happy New Year. Do you remember? Oh, thank you. San Francisco, Happy New Year. Look at that. Thank you, baby. Fisherman Wharfs, San Francisco'nun en güzel görmeli yerlerinden biri. Okean sahili, körfez sahili ve çok güzel Alcatraz həbsxanasını en yakından görebileceğiniz bir yerdeyim. Ve size tavsiye ederim ki bu yeri mutlak gezin, mutlak görün. Pier 39 gibi ya da Fisherman Wharfs tanınan yerdi. Restoranlar, eğlence merkezleri, ticaret merkezleri, müzey. Çox şey var yani, həddən artıq çox şey var və sizə bura gəlməyi 100% tövsiyə edirəm. Çox sağ olun videonu izlədiyiniz üçün, bəyənməyi unutmayın. Əgər bəyənmişsinizsə, kanala abunə olmayı unutmayın. Təşəkkür edirəm.